Çıxın da səhvlar. Bizim Nurlan qardaşımızın bir gözlə zəkazı var. Stol da qırağa açan araşdır. Nurlan, hər kəsin zəkazı qəbul olunub səndən başqa. Bir dənə gözəl mahnı oynasınlar, eləsinlər, qonaq çoxdur. Qardaş, qarışmayın, çox-çox xahiş edirəm. Bu Nurlanın zəkazı. Gəlib evdindir, sənə sözüm var, naz-naz eləmə. Gəl görüşək ya, çox yaşamı sən. Qonaq gəl bizə, gözüm yolladır, xoş xəyaldadır. Tez gəl gülüm, gözəl sevgilim, həyatımda var, sevdalı bir yar. Çox yaşamı sən, qonaq gəl bizə, çox yaşamı sən. Qonaq gəl bizə, çox yaşamı sən. Hansınız subaşsa Elçin Bəlsağalı tezliklə başımız olsun.